Bərdədə məcburi köçkünlər yeni ili yeni mənzillərdə keçirəcəklər. Artıq rayonlar arasındakı məktəblərdə məhsullaşmış məcburi köçkünlərin onlar üçün inşa edilən binalara köçürülməsinə başlanılır. Qaçqın və məcburi köçkünlərin sosial rifahının yaxşılaşdırılması məqsədilə Bərdə rayonunda 15 binadan ibarət yeni yaşayış masivi salınıb. Artıq məcburi köçkünlərin yeni qəsəbəyə köçürülməsinə başlanılıb. Buraya əsasən rayon arasındakı təhsil müəssisələrində məhsullaşan köçkünlər köçürülür. Yeni mənzilə köçən köçkünlər bunu yeni il öncəsi onlara verilən ən qiymətli hədiyyə kimi qəbul edirlər. Yeni il yeni mənzillərdə qarşılayacaq ailələrdən biri də Qarabağ müharibəsi veteranı Hikmət Əşrəfovdur. Hikmət Əşrəfov və onun ailəsi çətin və şəraiti olmayan yerdən yeni və hərbi şəraiti olan evlərə köçməsinin sevincini yaşayır. Mən özüm Qarabağ müharibə veteranıyam, 4 il döyüşdə iştirak eləmişəm. 20 ildir Bərdə iki saylı məktəbdən məskunlaşmışıq. Çox əziyyətlər, çox zulmlar çəkmişik. İndi onun qarşısında Prezidentimiz çox sağ olsun, minnətdarıq, bizi belə evlərlə təmin edir yeni il qabağı. Şükür Allah, çox razıyıq, çox qəşəng, ürəyim açılır baxdıqca evə, çox qəşəngdir. Bilmirəm ki, sevincimdən nə deyim. Köçürmə prosesi dövlət tərəfindən təşkil edilən komissiya tərəfindən həyata keçirilir. Kamil Balakiyev, Daşqın Güneyli, Ziya İsmailoğlu, Bərdə.